Ölkəmizdə karantin rejiminin mərhələli şəkildə yumşaldılması, bir sıra sahələrin fəaliyyətinə icazə verilməsi ölkə üzrə iqtisadi fəallığı artırır. Bu sahələrdən biri də turizm sferasıdır. Fəaliyyətinə icazə verilən bu sahə bayram günlərində karantin qaydalarına uyğun olaraq necə fəaliyyət göstərib? Ətraflı növbəti reportajda. Hər il Novruz bayramı ərəfəsində vətəndaşlarımız müxtəlif regionlara və xarici ölkələrə səfər edirlər. Bayram günlərində ölkəmizdə, xüsusən də paytaxtda xarici turistlərə də rast gəlirik. Pandemiyaya görə vətəndaşlarımız bu dəfə daha çox daxili turizmə üstünlük veriblər. Həm özüm, həm ailəmi qorumaq üçün, həm millət qorumaq üçün qərar aldım ki, evində keçirim. Heç yerdə getmədim. Bayramı yaxşı keçirdik ailəvizlərimlə evdə, Bakıda. Bəs pandemiya dövründə regionlarda fəaliyyət göstərən turizm obyektlərində qaydalara nə dərəcədə əməl olunub? Qonaqların qəbulu zamanı qaydalar çərçivəsində olan əyləşdirilməsi, yola salınması nəzərdə tutuldu. Ümumi məlumatlandırıcı lövhələr və şifahi olaraq məlumat verildi. Dövlət Turizm Agentliyində isə bildirildi ki, həm regionlarda, həm də paytaxtda mütəmadi monitorinqlər aparılıb. Bayram günlərində təxminən 500 monitorinq aparmışıq otellərdəki. Orada həm personal, həm qonaqlar tərəfindən pandemiya qaydalarına riayət edilməsini yoxlanılsın. Bizim monitorinqlərin nəticəsi göstərib ki, əsasən bu qaydalara riayət edilir. Ümumən monitorinqlər avqust ayından aparılır. Azərbaycanda əsasən 4 turizm dəhlizi var. Bayram günlərində bütün bu istiqamətləri turistlər aktiv istifadə edib. Yanvar-fevral aylarında Azərbaycana səfər edən xarici vətəndaşların sayı 2020-ci ilin yanvar-fevral ayına müqayisə edəndə təxminən 5,9 dəfə azalaraq cəmisi 72 min nəfər olub və Azərbaycandan xaricə gedən vətəndaşların sayı 13,5 dəfə azalaraq təxminən 60 min nəfər olub. Bayram günlərində əksər insanlar bölgələrə üst tutduğundan istirahət məkanlarındakı sıxlığı nəzərə alaraq otellərdə bronlaşma tətbiq edilib. Belə ki, yaz ayı olduğu üçün cənub bölgələrində Lerik, Lənkəran, Masallı bölgələrinə üst tutdular. Eləcə də həmçinin Şəki, Qax, Zaqatala, Balakən bölgələrinə də axın oldu və qeyri-bərabər olaraq paylanma müşahidə olundu. Qiymətlərə gəlincə, ekspertlər deyirlər ki, ötən ilin eyni dövrü ilə müqayisədə qiymətlər stabil olaraq qalıb. Ümumiyyətlə, pandemiya ilə əlaqədar həm ölkəmizə gələnlərin, həm də xaricə üst tutanların sayı azalıb. Elmir Məmmədov, Elnur Abbasov, Elnur Orucov xəbərlər.